9 may faşizm üzərində qələbənin 76-cı il dönümü münasibəti ilə Respublika Veteranlar Təşkilatında tədbir keçirilib. Tədbirdə 2-ci Dünya Müharibəsinin veteranları, onların ali üzvləri və ziyalılar iştirak edib. 700 mindən çox Azərbaycanlı bu müharibədə iştirak edib, yarıdan çoxu qayıtmayıb. Amma bu günləri sıralarımızda çox az qalıblar. 181 nəfər böyük 2-ci Dünya Savaşında vuruşanlar qalıblar. Biz çalışırıq ki, onlardan o təcrübəni öyrənək, tarixi faktları öyrənək, gənclərimizə ötürək. Həmi bunlar bu günləri, bilirsiniz, dövlət qayğısı ilə, ictimaiyyətin qayğısı ilə tam əhatə olunublar. Azərbaycan Respublikasının prezidenti bir neçə gün bundan öncə xüsusi sərəncam imzaladı. O sərəncamda hər bir veterana, 2-ci Dünya Savaşında vuruşanlara 1500 manat, arxa cəbhədə olanlara 750 manat, dul qalmış qadınlarına 750 manat məvacib ayırdı. Это мой дедушка призывался из города. Bu mənim babamdır. 1941-ci ildə orduya Bakıdan çağırılmışdı. Berlinə qədər gedib çıxmışdı. Berlinin, Qafqazın, Çexoslovakiyanın azad edilməsinə görə təltifləri var. Bütün veteranları, onların ailələrini təbrik etmək istəyirəm. Hər kəsi qələbə günü münasibəti ilə təbrik edirəm. İxnik semey, всех поздравить с днём великой победы. Мой дед воевал. Mənim babam 1941-1945-ci illərdə döyüşüb, press ətrafında həlak olub. Bütün veteranlara can sağlığı, ölənlərə isə Tanrıdan rəhmət diləyirəm. Xalqımızı da torpaqlarımızın azad edilməsi münasibəti ilə təbrik edirəm. Tədbir təntənəli bayram marşı ilə sona çatıb.